Müğənnib Damlanın ayağı sınıb. Manşet az xəbər verir ki, bunu əks etdirən görüntüləri stilist Emil Hacıyev Instagramda paylaşıb. Videoda müğənninin qoltuq ağacı ilə gəzdiyini görmək mümkündür. Məsələ ilə bağlı Qafqaz İnfo'ya müğənninin menedjeri Şəhriyar Abuşovla əlaqə saxlayıb. O açıqlamasında bildirib ki, hadisə Sırağa gün baş verib. Damla xanım restorandan çıxarkən ayağı burxulub, kləkəndən yıxılıb. Hazırda vəziyyəti yaxşıdır. Onun sözlərinə görə buna baxmayaraq müğənni bugün toyub bütöv idarə edəcək.